Cəbhənin Tovuz rayonu istiqamətində şiddətli döyüşlər nəticəsində şəhid olan general-mayor Polad Həşimov və polkovnik İlqar Mirzəyev 2-ci Fəxri Xiyabanda dəfn olunub. Erməni təxribatı nəticəsində şəhid düşən general-mayor Polad Həşimov və polkovnik İlqar Mirzəyevin artıq dəfn mərasimidir və dəfn mərasimində böyük bir izdiham yaşanır. Həmin bu dəfn mərasimində bir çox rəsmilər, ictimaiyyət nümayəndələri və həmçinin şəhidlərin ailələri və yaxınları iştirak edirlər. Dəfn mərasimində Prezident Administrasiyasının nümayəndələri, Müdafiə Nazirliyinin, Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidmətinin, Hüquq Mühafizə Orqanlarının əməkdaşları, Milli Məclisin deputatları, ictimaiyyət nümayəndələri və şəhidin ailə üzvləri iştirak ediblər. Mənim qardaşım hərbi məktəbə daxil olandan son nəfəsinə kimi həmişə vətəninə, millətinə, xalqına sadiq olub. Mən fəxr edirəm qardaşım. Keşke ben de onun kimi şehit var, vətən yok. Şehitliği elə bir yüksək zirvədir ki, o zirveye nail oldu. Başımızın tacıdır, fəxrimizdir. Allah Teala yerin cənnət məkan eləsin, günahların bağışlasın, vətən sağ olsun. Bugünləri biz qəhrəman generalımızın dəfninə gəlmişik, Polad Həşimovun. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Allah şəhidimizə qəni-qəni rəhmət eləsin. Hal-hazırda Ali Başkomandanın əmrini gözləyirik, vur əmrini gözləyirik. Təbii ki, yəni biz də hazırıq əlimizə silah alıb döyüşməyə. General bizim hamımızın itkisidir. Bu nə bir nəfərin, nə də ki, beş nəfərin itkisi deyil, bütün xalqın itkisidir. Bugün bütün hamımızın borcudur ki, burada olaq, vətəndaş borcumuzu yerinə yetirək. Mən elə bilirəm bizim evimizdən gedib, mən elə bilirəm atamı itirmişəm. O dərəcədə ağırdır. Necə ki, kişilər ön cəbhədədir, xanımlar da arxa cəbhədə olacaq. Allah rəhmət eləsin, axı qəmmət olsun. Allah rəhmət eləsin. Qısasını alacaq inşallah. Düşmənin Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz istiqamətindəki təxribatı nəticəsində ümumilikdə 11 hərbi qulluqçumuz şəhid olub. Allah rəhmət eləsin. Zeynəb Nadirova, İlgün Hümbətov, Baku TV.